Kanalımıza müraciət edən Məğrub Bədəlli bildirir ki, o 1-ci Qarabağ müharibəsi qazisidir. Deyir ki, döyüşlərdə yaralanıb tərxis olduqdan sonra əmlak məsələləri üzrə Dövlət Komitəsinin sədri müavini Rafiq Cəllovun imzası ilə ona istədiyi ərazinin təsərrüfatı üçün istifadə edə biləcəyi bildirişi gəlib. Vətəndaşın sözlərinə görə o Bəhruz Nuriyev 10A ünvanını seçib və digər Qarabağ qaziləri ilə orada ortaq təsərrüfatla məşğul olmaq qərarı alıb. Lakin əmlaka sahiblənmək üçün Nərmanov rayon icra hakimiyyətinin razılığı tələb edilib, icra hakimiyyətinə müraciətləri isə cavabsız qalıb. Məğrub Bədəlli bildirir ki, bununla əlaqədar olaraq məhkəməyə müraciət edib və onun lehinə qərar çıxarılıb, lakin qərar icra olunmur. Təfərrüatlar video reportajda. Torpaqlarımıza təcavüz olunan ilk gündən könüllü olaraq brondan imtina edib, mən aspiranturada oxuyurdum, elmi işçi idim. Könüllü olaraq brondan imtina edib, zabit kimi Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak eləmişim. 1993-cü ilin martında Ağdərə bölgəsində döyüş zamanı ağır baş beyin kontuziyası alıb, tərxis olunmuşam. Birinci qrup Qarabağ 50-yəm. 2008-ci ilin mart ayında Əmlak Məsələləri Dövlət Komitəsinin sədr müavini Rafiq Cəlilovun imzası ilə məktub aldım ki, siz ünvan göstərin, konkret ünvan göstərin, biz oranı sizə verək sahibkarlıqla məşğul olmaq üçün. Mən də ünvanını göstərdim Bəhruz Nuriyev 10A-dakı əvvəllər 25 saylı dairə seçki komissiyası yerləşən otaqları boş vəziyyət. İndi də boşdur, indiyənə kimi. Bəli. Və parkda, yaxınlıqdakı parkda uçuq, deməli, baxımsız park var idi, tikili. Oranı də qaydaya salıb, orada sahibkarlıqla məşğul olmaq üçün. Özü də təkcə yox, bir neçə Qarabağ qazisi ilə bir yerdə oranı istifadəmizə götürməyi xahiş elədik. Nizami bundan sonra Əmlak Komitəsi bildirdi ki, bəs balans saxlayıcı Nizami rayon icra hakimiyyətinin razılığı lazımdır. Nə qədər müraciət elədim, məhduf vermədilər. Ondan sonra verdim məhkəməyə. Nizami rayon 7 aprel 2008-ci il tarixli ərizə ilə Nizami rayon məhkəməsinə Bəhruz Nuriyev 10A-dakı otaqların istifadəmə verilməsi və Əmlak Məsələləri Dövlət Komitəsinə razılıq məktubu verilməsi barədə ərizə verdim. Ərizə verdim və bir də mənəvi ziyan olaraq da tələb irəli sürdüm. Nizami məhkəməsinin hakimi İradə Həsənzadə 21 aprel 2008-ci il tarixli qərardatla iddiamı geri qaytardı ki, bəs Əmlak Komitəsi Xətai rayonunda yerləşir və ora müraciət edə bilərsiniz. Mən həmin eyni iddianı Xətai rayon məhkəməsində qaldırdım və Xətai məhkəməsinin hakimi Toğrul Əliyev iddiamı qismən təmin elədi. Yəni, mənəvi ziyan hissədə təmin eləmədi. Üstündən nə qədər keçdi, bir iki il keçdi, mən də hər dəfə tələb eləyirəm ki, icra təmin olunsun və mən səhv yol tutdum. Qanuni yol tutdum, ancaq heç demə qanuni yol səhv yolu imiş. Mən verdim təzədən bunları məhkəməyə ki, icra eləmədiklərinə görə bunlara qarşı sanksiya tətbiq olunsun. Xanada yatdığım halda, mənim xəbərim olmadan qərar çıxartdı ki, məhkəmə qərarı icra olunmasın. Əsas da budur ki, həmin yer güya ki, həmin ünvandakı Kapital Bankındır. Mən də bundan şikayət verdim ki, kimin olur olsun, mənim əlimdə məhkəmə qərarı var. Məhkəmə qərarından üstün ola bilməz. Nəsə, bu momentdə artıq biz Kapital Banka müraciət elədik. Qarabağ qazilərinin hüquqlarının müdafiə komitəsinin sədri kimi Xaliq Abbaszadə imzası ilə müraciət elədik Kapital Bankın həmin filialdakı ünvanına ki, bəs bura sizindirsə deyin ki, bura bizimdir.
Sizin deyilsə biz icazə verin. Əgər laf sizindirsə deyə icazə verin bizə vurdu. Biz orada fəaliyyətimizi məşğul olaq. Və dövlət hakimiyyəti orqanlarına yenə də müraciət elədim və bundan sonra həm də məhkəməyə müraciət elədim. Məhkəməyə müraciət elədim ki, Kapital Bankdır, Nizami İcra Hakimiyyətidir. Borçlular mane olurlar, icraya mane olurlar. Və bundan sonra Kapital Bank rəsmi məhdumla bildirdi ki, məhkəmənin gedişində həmin yerin bizə heç bir aidiyyəti yoxdur. 2011-ci ildə artıq başqa hakim, deməli, mənim iddiamı, iddiam da belə idi ki, icraya mane olduqlarına görə məsuliyyətin müəyyən edilməsi, yəni xüsusi qərardatla prokurora xəbər verilməsi və Bəhruz Nuriyev 10A-dakı hələ də boş olan otaqların istifadəsinə verilməsi tələbi ilə iddia ərizəsi. Məhkəmə mənim iddiamı qismən təmin eləyib 21 iyun 2011-ci il tarixli qətnamə ilə. Yəni eyni bir iş üzrə eyni bir otağa 2 dənə Xətai məhkəməsinin qətnaməsi var. Və bu qətnamə məndən 3 il məndən gizlədilib. Mən dəfələrlə müraciət eləmişəm. Mənə axırda deməli 2014-cü ildə artıq başqa hakim Raziyə xanım Ataşovanın imzası ilə məktub gəldi ki, bəs 2022-07-2011 tarixli icra vərəqi göndərilib Nizami İcra Şöbəsinə, Xətai İcra Şöbəsinə və sizin xeyrinizə çıxarılan məhkəmə qərarı yəni artıq icra olunmalıdır. Elə bunlar ona görə məndən gizlədirlərmiş ki, bunu ki, həmin yeri başqa bir şəxsin adına rəsmiləşdiriblər artıq. Əvvəl saxta şəhadət neyməyinə, sonra həmin saxta şəhadət, yenə də həmin məhkəmə qərarından 2 il sonra. Elə olub ki, 161 xəttinə zəng eləmişəm, Ədliyyə Nazirliyinə məni çağırıb, hədələyiblər ki, sən nəyə görə Korrupsiya İdarəsinə şikayət eləmişsin. Və hətta zorla mənə öz diktə ilə, özlərinin diktə elədiyi izahat yazdırmaq istəyiblər. Təbii ki, mən imtina eləmişəm ki, bu izahatı mən yazıramsa, mən biləm necə yazmalıyam. Bircə dəfə, bu da axırıncı dəfə, deməli, 22 oktyabr 2021-ci ildə mənə çağırıblar, şikayətimi qəbul eləyiblər. Və deyiblər ki, tədbir görüləcək. Səhərsi gün sahə müvəkkili mənə zəng elədi. Həmin momentdə baş prokurorluqdan mənə zəng oldu. Yəni, bunlar göyə məşğul olurlar. Mənə baş prokurorluqdan dedi ki, sənə təcili xahiş edirik, çağırırıq, gəl izahat yaz. Mən də sahə müvəkkilinə dedim ki, bəs belə-belə. Nə ilə bağlı izahat istəyirlər? Həmin yerində nəyə görə verilməyir, bəs nə vaxt bunu səhv verir, bədə belə, bax, elə bil, burada danışdığım kimi. Özü də mavində oradadır. Birinci mavim Qərib Məmmədov, Nizami İcra Hakimiyyətinin. Bu mənə dedi ki, gəl, dedi, sənə başqa yer verək, neyinirsən oranı, sənə başqa yer verək. Dedim, mən boşa düşmürəm, dedi, mənim əlimdə məhkəmə qərarı olurlar, mən öz yerimdən imtina edeyim, deyirsiniz ki, başqa yer. Nə vaxt olacaq, dedim, laf varsa hanı, dedim. Siz, bunlar da polis rəisinə deyirlər ki, biz ona başqa yer veririk, o istəmir. Dedim, hanı xahiş edirəm, göstərsinlər. Əgər başqa yer, icra hakimiyyəti mənə yer verirsə, bu sərəncamla olmalıdır da. Sərəncamla deməli ki, filan heç yaşayış sahəsi olmasın, məsələn, filan sahəni verdiksə, get orada, özümüz də kömək eləyəcəyik, köməklər lazımdır. Orada da tikərsən səbəbini, bir dənə qeyri-yaşayış sahəsi sənin üçün yer ayırıq. Heç biri eləmirək, hələ sözlə belə. Bax belə, axırıncı dəfə də 22 oktyabr 2021-ci ildə. Mənim baş prokurora müraciət elədim. Ondan sonra 2 dekabr 2021-ci ildə yenə müraciət elədim. Yəni, telefonla qeyd aldılar. Bir də 23 noyabrda. 40 gündə 3 dəfə müraciətində də qeyd alındı. Bu, əmlakla bağlı 13 il olacaq. May ayının 26-sında 13 ildir. Və hər vəqədə bütün instansiyalardan da keçmişsiniz. Bütün instansiya, bəli, məhkəmələr də, hamısında da mənim xeyrim.
Ali məhkəmədə ehtiyac olmayıb. Elə birinci instansiyadan bunlar mənim xeyr. Bəli, təmin eləyiblər, ancaq icra eləməyiblər. Ali məhkəməyə mən ona görə müraciət eləmişəm, icra olunmamasına görə. O da Ali məhkəmədə deməli biri şey eləyib ki, bəs yer demirəm o Xətai məhkəməsi Habil Məmmədov vardı. O götürdü özə şeydə icra məbəl eləyir. Hə. Bunun mən də heç nə birinci də belə şeydi. Sonra heç iclasa getmədim. Mən xəstə oldum, getmədim. Götürüb şey çıxardıb ki, bura Kapital Bankın olduğuna görə buranı icra mümkündür. Və belə bir qərar çıxardı. Bunlar da onu əllərində var. Onu da verdim. Axırı Avropa məhkəməsinə kimi onu müraciət elədim. Avropa məhkəməsinə də müraciət eləyəndə Avropa məhkəməsi onu geri qaytardı. Niyə? Dedi ki, bu yəni ki mən indi bilmədim o nəyə görə geri qaytardı. Bu yəni bunlar Avropa məhkəməsi də bunların əlindədir də. Yəni 2012-ci il idi deyəsən, 2011-2012-də Ali məhkəməyə kimi getdim. Ali məhkəməyə kimi qərar çıxar. Bunlar bilirsiniz, mənim xəbərim olmur axı. Məhkəməyə bunlar deyilədi ki, biz icra eləyirik. İcra eləyirik, indi biraz çəkəcək. Bax, belə bir şəkildə geyiləmişdilər. Ölkə başçısına, Konstitusiya Məhkəməsinə, elə indi də Ombudsmana, təsəvvür eləyin, Ombudsman haqqında qanunun, Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkili, mötərizədə Ombudsman haqqında qanun cəmi 20 maddədən ibarətdir. 1.9-cu maddəsində yazılıb ki, Ombudsmanın məhkəmələrdə süründürməçilik, sənədlərin itirilməsi, vaxtında verilməməsi, məhkəmə qərarlarının icrasının gecikdirilməsi ilə bağlı pozulmuş insan hüquqlarının müdafiəsi ilə bağlı şikayətlərə baxmaq hüququ var. Mən bu 13 ildir mən müraciət edirəm Ombudsmana. Deyir, yox, sənin deyir, şikayətində təzə faktlar yoxdur. Təzəlik yəni. O 13 ildə icra olunmur, deyirəm, təzə fakt siz nə deyirsiniz? Məhkəmə qərarı icra olunmayıb. Bu ilin aprel ayında mən Xətai banklara qarşı iddia qaldırdım. Bank heç bir əsası olmadan mənim pensiyama blok qoyub, heç nə öz başına alıq. Deyilib ki, güya mən 3 dəfə, indi heylə əsaslandırırlar ki, 3 dəfə mən səhv salmışam. Ona görə mənə blok qoyub ki, şeydir. Kartımı açmı. Bu il mən onları verdim təzədən məhkəməyə. Beynəlxalq Bankı da, Kapital Bankı da. İkisini də verdim məhkəməyə. Məhkəmə heç baxmadı. Axır verdim apellyasiya. Apellyasiya mənim xeyrimə çıxartdı. Əlaçsız qaldı. Çünki burada elə açıq aşyardı. İndi də təzədən yeni iddiamı da dəqiqləşdirdim. Yürmüşəm məhkəməyə. Məhkəmə yenə baxmır. Hüquqi nihilizmdir. Ölkədə hüquqi nihilizm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.